bu mövzular baş verən zaman çəkilli p***lardan tutmuş açgili qoduqlara qədər hamısı özünü PR eləməyə başlamışdı. Güya hamısı indiyə kimi haqq-ədalət döyüşçüsü olublar da. Salam olsun ey əhli biz qrup. Sonra bizi yalnız izləyən insanlar və videoya birdən-birə girib biz qrupun nə və yaxud necə bir şey olduğunu bilməyən insanlar. Bu günləri fərqli bir mövzudan danışacağam. Danışmaq istəmədiyim mövzulardan danışacağım daha doğrusu. Biz üçün neçənci fikrimi ikildi ki, müəyyən mövzulardan danışırıq. Hansı mövzulara öz fikirlərimizi bildirdik. Bu fikirlər arasında əsaslı fikirlər də ola bilər, əsası olmayan fikirlər də ola bilər. Bizdən həm fikir olan insanlar var, bizim səsimizə səs verən insanlar var. Amma bugün danışacağım mövzuya giriş eləməmişdən qabaq bir balca özüm haqqında danışmaq istəyirəm. Mən heç vaxt qurumların gücünə inanan biri olmamışam. Mən həmişə fərdlərin gücünə inanmışam. Çünki qurumları şəxslər yaradır. Qurumlar şəxsləri yaratmır. Hər hansısa bir şəxslər qurumlar yaradır və qurumları idarə edir. Ona görə də həmişə şəxslərin, fərdlərin gücünə inanmışam. Mən həmişə bu masa arxasında oturub özüm kimi olub, özüm kimi danışmışam. Heç vaxt öz şəxsimi riyakarlıq eləməmişəm. Bu gündə hər hansı bir mövzu haqqında fikirlərimi bölüşməyimi istəyirlərsə insanlar, mən bunu yenə də özüm kimi, öz fikirlərim kimi insanlara çatdırmaq məcburiyyətindəyəm. İnsanların gözündə hər hansı bir formaya bürünmək üçün yalandan durub özümü başqa cür apara bilmərəm. Çünki insanlar bugünə kimi bizim səmimiyyətimizə inanıblar. Bizim düşüncələrimizin içində o səmimiyyəti görüblər. Onun üçün az da olsa çox öz bir izləyicimiz var. Bugün bizim cəmiyyətimizdə bir çox insan fikir bildirməyə çalışır və yaxud da hər hansısa bir mövzuya fikir bildirirlər. Bildi, bilmədi. O hissləri yaşadı, yaşamadı. Fərqi yoxdur. Hər kəsin ağlına ilk gələn nədirsə ya onu yazır, ya da ondan danışır. Mənə görə bu normal bir şey deyil. Mən də bir çox mövzuya fikir bildirmişəm. Amma mən hələ də öz-özümdə düşünürəm, görəsən hər hansı bir mövzulara, nə qədər də içindəki inamla fikir bildirsəm də, bugünə kimi həmişə düppələm düz danışmışam, bu 100% ki belə deyil. 100% ki mənim də səhv bıraxdığım yerlər, hisslərimə qapılıb səhv danışdığım yerlər olub. Bunu mənim bugünə kimi fikir bölüşdürdüyüm insanlar da özləri də hiss eləyə bilərlər. Ki yazıblar da bizə. Bu çox normal bir şeydir. Mən 21 yaşlı bir gəncəm. Oturub bir masa arxasında hər hansısa öz yaşıma uyğun deyərdim. Özümün qaldıra biləcəyim yükdə mövzuları danışıram. Bugün də hər hansısa bir mövzulara yanaşma eləməmişdən qabaq fikirləşirəm. Görəm mənim şəxsiyyətimin yaşı çatır bu mövzu haqqında danışmağa. Mənə ən çox yazılan, rəylərdə yazılan, şəxsən özümə yazılan bir şey var idi. Mübariz İbrahimov və onu təhqir edən adam haqqında danış, danış, danış. Bu, hər kəsin danışdığı kimi yüngül bir hadisə deyil. Ən azından mənim baxımımdan. Bu kimi hadisəyə fikir bildirən insanlar niyə özlərində qorxu ya da məsuliyyət hiss eləmirlər? Mən o mövzu haqqında danışacağım deyə çox həyəcanlıyam. Çox dəhşətli dərəcədə həyəcanlıyam. Çünki bu elə belə yüngül, hə biz də fikrimizi bildirib deyib keçə biləcəyimiz bir mövzu deyil. Yenə də tam dərinliyi ilə bu mövzuya fikir bildirməyəcəm. Yenə deyirəm, çünki mənim 21 yaşım var. Mən hələ heç əsgərlikdə belə olmamışam. Əlimə silah almamışam. Cəbhədə döyüşməmişəm. Yanımda insanlar ölməyib. Yanımda insanların qolları, ayaqları qopmayıb. Tank görməmişəm. Görmədən, bilmədən, yaşamadan, o duyğunu keçirtmədən, şəhidin nə olduğunu dərk etmədən bu haqda danışmaq olmaz. Mən fikir-mikirlər təzə çəkilməyə başlamışdı, təzə-təzə videolar çəkməyə başlamışdıq. Qorxa-qorxa Mübariz İbrahimov haqqında bir balaca danışmışdım. Biz bunu bilirik, şəhidlik ən yüksək zirvədir, ən yüksək zirvədir. Bilirik, qəbul edirik sonuna kimi. Mənim üçün çox böyük bir şeydir, bir ideal uğrunda döyüşən bir insan var. Hansı ki bu insan öz doğmalarını, öz ailəsini arxasında qoyur. Vətən də bir idealdır da. Və öz idealına görə gedir, döyüşür. Öz milləti üçün döyüşür. Və şəhid olur, bu dünyadan köçüb gedir. Amma arxasında bir ailə qoyub gedir. Mənim üçün ailə faktoru çox önəmli bir şeydir. Mən bunu çox yaxşı dərk edirəm. Çünki mən valideynlərimdən həmişə bu sözü eşitmişəm. Siz də yəqin ki, eşitmişsiniz. Övladdan əziz heç nə yoxdur. Bir o qədər dərk eləsəm də o qədər də hiss eləyə bilmirəm, çünki özümün övladı yoxdur. Amma valideynlərimizin, analarımızın, atalarımızın bizə olan sevgisindən 70% də olsa, 60% də olsa bunu başa düşmək olur da. Bir övlad şəhid olur və onun atası, anası
valideynləri bəlkə də bu dünyada onlardan çox o insanı heç kim o qədər istəməyəcək. Onlar öz övladlarını qəlblərinə basdırıb deyirlər ki, vətən sağ olsun. Yenə deyirəm, bu söhbətdə ən önəmli faktor mənim üçün ailə faktorudur. Bir ananı övladı ilə incitmək böyük bir vicdansızlıqdır, böyük bir şərəfsizlikdir. Hələ ki, bu övlad dünyadan köçüb gedibsə. Bir atanı dünyadan köçən övladı ilə incitmək böyük bir şərəfsizlikdir. Mən niyə çox həyəcanlıyam? Çünki mən qorxuram ki, danışdığım hər hansı bir cümlənin içində qoya biləcəyim səhv bir vurğu o şəhidin ailəsindən kiminsə xətrinə dəyər. Bu çox böyük bir məsuliyyətli bir şeydir. Tərəf saxladın, saxlamadın, tənqid elədin, eləmədin, yəni qarşıdakı şəxsi deyirəm, təhqir elədin, eləmədin, çox diqqətli olmaq lazımdır. İnsanlar buna fikir vermir. Hər kəs özündə müsəlmandır bu ölkədə. Mən özüm öz içimdə, öz vətənpərvərliyimi özümə sübut eləyə bilmiş bir insan deyirəm. Bunu açıq-açıq deyirəm. Çünki mən bilirəm ki, cəmiyyətimizdə 70% insanlar bundan daha betər aldadır. Kim deyə bilər tam özünə ki, mən sonuna kimi vətənpərvərəm? O sözü deyənlər onun arxasında çoxdan durublar artıq çünki. Qaldı ki, bu mövzuya tək bir fikrim var. Bayaq da dediyim kimi, bir şəhidin ailəsinə hörmət eləməyən insan, bir ananın, atanın, valideynin dünyadan köçmüş övladına hörmət eləməyən bir insan hələ ki, bu vətən uğrundadırsa, hələ ki, bu millət uğrundadırsa, o insan heç nəyə hörmət eləyə bilməz. O insan öz həyatı ilə bağlı, öz fikirləri ilə bağlı heç nəyə hörmət eləyə bilməz. Şəhid ailəsinə hörmət eləməyən insan ən şərəfsiz adamdır. Bütün fikirləri, bütün maraqları, bütün fəlsəfəsi, hər şey bir kənara o insan şərəfsizdir. Danışmayacaqdım bu mövzudan, danışmayacaqdım, çəkməyəcəkdik biz bu videonu. Çünki çox qıcıqlandım, dəhşət qıcıqlandım. Bu mövzular baş verən zaman kəkilli p***lardan tutmuş açqili qoduqlara qədər hamısı özünü PR eləməyə başlamışdı. Güya hamısı indiyə kimi haqq-ədalət döyüşçüsü olublar da. Mən bunu başa düşə bilmirdim. İndiyə qədər bütün iyrənzlikləri bizim gözümüzün qabağına sərən adamlar birdən-birə hamısı haqq-ədalət adamı olmuşdular. Mən bugün sübut eləyəcəm ki, şəhid qanı ilə özünü reklam eləyən insanlar bir köpüklü insan deyil. Onlar heç vaxt haqq-ədalət uğrunda döyüşməyiblər, savaşmayıblar. Amma durub bu mövzu ilə özlərini reklam eləyirlər. Mən bir dənə içimdəki hissiyat budur ki, nə yaxşı ki, mən bugün bu haqda danışıram. Çünki mən həmin hadisələr baş verəndə bu mövzuya isti-isti fikir bildirə bilməzdim. Çünki mən də özümü onlar kimi aparmış olardım onda. Həyatları boyu mübariz İbrahimov haqqında bir paylaşım eləməmiş insanlar birdən-birə hamısı vətənpərvər olmuşdu. Biz bunu da gördük. Mən heç nəyinə mübarizə aparmağı bacarmamışam, sonuna kimi. Mən heç vaxt haqq-ədalət uğrunda döyüşən bir insan olmamışam, bundan sonra da olmayacam böyük ehtimal ki. Bugün bir qızın üstünə düşüb ona tənqid, təhqir yağdırmaqla onsuz da ədalət uğrunda mübarizə aparmaq olmur. Duraq həmin qızı səhərə qədər söyək, tənqid eləyək, təhqir eləyək. Nə oldu? Döyüşmək oldu bu. Nəyinsə uğrunda mübarizə sayılırsa bu, bunu eləyək biz də. Bu heç nə deyil, 1% deyil, heç nə deyil. Mən hər səhvi özümdə axtaran bir insanam həmişə. Özümdə bir də öz ətrafımda. Əgər yaşadığım problemlər varsa, böyük ehtimal ki, səhv mənim özümdən və yaxud da mənim ətrafımdan gəlir. Çox diqqətlə hər kəs öz həyatına nəzər yetirsə, onu görəcək, yəni biləcək ki, doğrudan da hər hansısa səhvlərin ən azından 80-90% özündən və yaxud da ətrafından irəli gələn problemlərdir. Biz o gündəmi çox tez unutduq. Görürsünüz, o söhbətlər dayanıb. Haradasa bir 10 gün bundan qabaq qırğın idi, bəlkə də bir 15 gün bundan qabaq. Hər kəs yazırdı, pozurdu, amma indi sakitçilikdir. Çaqqal meydanı dayandı. Hər kəs nəzərdə tutmur, amma o çaqqallar bilir kimlər deyirəm. İndi də gündəmdə olan tamam başqa bir hadisə var. Bu haqda da danışmağımı istəyirlər. Bu haqda da danış deyirlər mənə. İnsanlar amma bir yerdən sonra başa düşmürlər ki, ən azından məni, bəzi mövzulara vaxtsız reaksiya vermək, fikir bildirmək, bildim-bilmədim fikir bildirmək çox səhv bir şeydir. Mən heç vaxt siyasi aktiv olmamışam. Bundan sonra da olmayacam. Mən həyatımı neytral sürən bir insanım. Dediyim kimi, mənim üçün problemlər, hər hansısa bir problemlər öz içimdən başlayan problemlərdir. Ya da öz ətrafımdan başlayan problemlərdir. Mən də hər hansısa bir problemin həllini öz içimdən və öz ətrafımdan başlamağa çalışan insanım. Bir də ən qorxduğum şey, hayküylü vaxtı, hər kəsin nəsə danışdığı vaxtı bir hədəfə yönəlib o hədəfin üstünə getməkdir. Sən də onlar kimi danışmaqdır, nəyəsə tələb eləməkdir.
Bu çox qorxulu bir şeydir. Çox uyğun olar, uyğun olmaz, bilmirəm. Buna oxşar bir hadisə var mənim beynimdə. Ahmet Kaya'nın mükafat aldığı bir tədbirdə çıxış eləyən vaxtı, mükafat alan vaxtı Qaydır deyir ki, mən kürd dilində bir mahnı yazacağam, kürd dilində bir mahnı oxuyacağam. Hansı ki, Türkiyədə həmin dövrlər kürd-türk məsələsinin ən qlobal vaxtları idi. Orada olan sənətçilər onu söydü, döydü, üstünə vilka atdı, təhqir elədi. Özlərini orada vətənpərvər elan eləmiş kimi aparırdılar. İllər keçdi, Ahmet Kaya öldü. Bir-bir çıxdılar, üzr istədilər ölüsündən. Səhv eləmişik. Səhv bilmişik. O vaxtı bizə düzünü göstərən olmamışdı, dedilər. Çünki hayküylü vaxt idi. Yəni, hər kəsin nəsə danışdığı vaxt idi. O vaxtı sən də nəsə danışmaq istəyirsən, amma bilmirsən nə düzdür, nə səhvdir. Baş verən hadisə haqqında heç bir fikrin yoxdur. Mən bugün bunu eləyə bilmərəm. Bir məhbus var və ortalıqda gəzən sözlər var, fikirlər var. Mehman, videobloqeri deyirəm. Mən özümü bilirəm ki, mən hal-hazırda sizin monitorunuzda sadəcə danışan 21 yaşlı bir insanam. Mən nə qədər böyük bir dəstək və yaxud da nə qədər böyük bir köstək ola bilərəm ki? Nəsə bir rəy yazmaqla, bir stat yazmaqla, bir video paylaşmaqla heç kimin həyatına o dərəcə dəstək olmaq olmur ya da heç kimin mübarizəsinə. Mən burdan heç bir mübarizə apara bilmərəm. Yalandan da durub burada ortalıqda tullanım üçün deyim ki, mən mübarizə aparıram yalan söhbətdir. Sadəcə məni nə yandırıb tökür? Haradadır bu, bundan qabaq ki, mövzuya münasibət bildirən şirkülüklü çaqqallar? Haradadırlar? Haqq ədalətdən dəm vuranlar, vicdandan dəm vuranlar, onlar haradadır bəs? Gördünüz, onlar necə tez yoxa çıxa bilən insanlardır. Mən o vaxtı da o mövzuya tam münasibət bildirməmişdim, ümumiyyətlə münasibət bildirməmişdim. Bugün də bu mövzuya münasibət bildirmirəm. Çünki nəyin nə olduğunu, necə olduğunu, hal-hazırda nələrin baş verdiyini, o məhbusun nələr çəkdiyini, nə halda olduğunu yalnız sosial şəbəkə üzərindən yazılan yazılarla biz bilirik. Sabah çıxacaqlar, biri deyəcək ki, aa, belə deyilmiş. Aa, biz də deyirik, hə. Belə olmur, ya da bir mübarizə aparmaq burada oturub, hə, video çəkməklə mübarizə aparmaq olmur. Ya da nəsə bir rəy yazmaqla mübarizə aparmaq olmur, status yazmaqla mübarizə aparmaq olmur. Mübarizə aparanlar mübarizələrini başqa cür aparırlar. Və mübarizə aparanları dəstəkləyən ən böyük şey tarixin özüdür. Biz burada yalandan tullanıb düşməyək. Tarix əsr qəhrəmanları özü dəstəkləyir, özü seçir, özü qiymətləndirir və yadda saxlayır. Bu qədər. Yeah, salam üç rəngli bayraq, mən yalancıyam. Mən ancaq bayram günlərində sevirəm səni. Əzbər bilirəm 100% şənin nömrəsini. Amma çoxdan unutmuşam himnimizin sözlərini. Xaricə gedəndə deyirəm ki, Türkiyədənəm. Mən utanıram Azərbaycan sözünü işlətməkdən. Erməni diasporası soyqırımlar uydurduqca. Mən Bakıda məşğulam ancaq qız fırlatmaqla. Ya da ki çayxana qeybət dalıca qeybət. Sevmək əvəzi millətimə eləyirəm nifrət. Rüşvət xor müəllimlərin savadsız tələbəsi. Qeyrətin məğlubiyyəti fast foodun qələbəsi. Mən baxıram ancaq səviyyəsiz verilişlərə. Ət dökən aparıcılar səviyyəsiz müğənnilərə. Mən indi yaşayıram SMS və MMS-lə. Çoxdan unutmuşam nədir kişi kimi üzbəli söhbət. Salam bayraq mən sənin nankör övladın. Yüz yol əlatdıram əskərlikdən qaçmaq üçün. Sən mənə verdin həyat, mənə verdin azadlıq. Yaxşı bəs mən nə eləmişəm sən bayraq üçün. Mənə lazımdır topmuş bacılar və toyxanalar. Amma toz altında məhv olur böyük kitabxanalar. Mənə lazımdır falçılar, bir də ki fahişələr. Bir də lazım bir neçə isti tuzlu başqa dollar. Mən sənə layiq deyiləm, ey üç rəngli bayraq. Mənim çoxdan vecimə deyil Qarabağ. Beynimdə ancaq pul yığmaq yastıq altına. Birinci telefonu dəyişmək, ikinci maşını almaq. Mən vergi verməmək üçün evə naqil çəkdirirəm. 20 yanvarda baxıram MTV-yə internetdən. Düşmənin ermənidir sənin ey üç rəngli bayraq. Amma sənin nankör